İranda növbəti seçkilər elan ediləcək və ya deyək ki, növbəti seçki vaxtına qədər vitse prezident idarə edəcək, ya da ki, növbəti seçkidə daha önə çəkilərək növbəti seçilən şəxs prezident ölkəni idarə edəcək. Ancaq burada rəisinin qəfil getməsi qüvvələr balansını düşünürəm ki, burada mühafizəkarlarla liberallar arasındakı bu qarşıdurmada liberallar xeyrinə dəyişdi. Çünki rəisi mühafizəkar cəbhənin ağır toplarından sayılırdı. Dediyim kimi hətta Xamenei'nin yerinə namizəd göstərəcək bir şəxs sayılırdı. Eyni zamanda sonuncu parlament seçkisində islahatçı qanad 86 yerdən 52-sini götürmüşdü. Cəmi 34-ü səfirəməsə keçmiş bu mühafizəkar qanada qalmış. Hansı ki, rəisini təmsil elədiyi, Xamenei'yə yaxın olan Xamenei'nin təmsil elədiyi qanadda azıqlaydı parlamentdə. Və növbəti ali rəhbəri əgər heç qəfil bir hadisə baş verərsə, ya istifa kimi, ya Xamenei həyatını itirərsə, böyük ehtimal parlamentdə təsirlənməli olacaq. Və indiki parlament konjunkturasında onun yerinə gələn şəxsin sırf mühafizəkar, onun deyək ki, Xamenei'nin tutduğu siyasi yolu davam etdirəcək şəxs olması ehtimal çox azalır. Çünki parlamentdə faktiki olaraq ABŞ-la və Qərblə yaxınlaşma tərəfdarı olan islahatçılar daha çoxluqdadırlar.